Şəhərə gələn prezident İlhaməliyev və birinci xanım Mehrəbanəliyeva qısa müddətə istifadəyə verilən Qaraqay otelinin yenidən qurmadan sonra açılışında iştirak etdilər. 1980-ci ildə inşa edilən otelin binası 1992-ci ilin mayında Şuşa şəhərinin işğalı nəticəsində öz fəaliyyətini dayandırıb və baxımsızlıqdan tamamilə yararsız vəziyyətə düşüb. Şuşa şəhəri Müzəffər Azərbaycan ordusunun şanlı zəfəri nəticəsində Ermənistanın işğalından azad edildikdən sonra 2021-ci ildə Prezident İlham Əliyevin tapşırığına əsasən oteldə təmir, bərpa və yenidən qurum işləri həyata keçirilməyə başlandı. Müəssir səviyyəyə çatdırılan oteldə Şuşa şəhərinə səfər edəcək qonaqların rahatlığı üçün hər cür şərait yaradılıb. Burada müxtəlif kateqoriyalı otaqlar var. Binada restoran və bar qonaqların ixtiyarına veriləcək. Burada işgüzar görüşlərin və tədbirlərin keçirilməsi üçün konfrans otağı yaradılıb. Otel ərazisində avtomobil dayanacağı nəzərdə da tutulub. Otele yaxın olan parkın ərazisi abadlaşdırılıb, fəvvarələr qurulub və park işqaldan əvvəlki görkəminə qaytarılıb.